Noyabrın 3-ündə Qafqaz müsəlmanları idarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə başda olmaqla geniş tərkibli Azərbaycan nümayəndə heyəti xüsusi reislə İspaniyanın paytaxtı Madrid şəhərinə yola düşüb. Məqsəd bu ölkədə dini tolerantlıq mövzusunda keçiriləcək beynəlxalq konfransda iştirak etmək olub. Nümayəndə heyətinin tərkibində olan və adının çəkilməsini istəməyən şəxslərdən birinin verdiyi məlumata görə səfər başlanğıcdan sona qədər maraqlı macəralarla zəngin olub. Əvvəlcə Airbus 319A təyyarəsi ilə uçmağa hazırlaşan nümayəndə heyəti öz yerini tutduqdan sonra təyyarə 2 saata qədər havaya qalxa bilməyib. Buna səbəbsə, səylərinlərdən birinin nümayəndə heyətinin tərkibində yer alan Bakı Dövlət Universitetinin rektoru akademik Abel Məhərrəmov 2 tonluqba qarşı olub. Safər iştirakçıları Noyabrın 10-da Madrid-dən qaydanda da eyni hadisə ilə özləşməyə məcbur olublar. Məbəimizin məlumatına görə, haqqında danışdığımız yük adi yol çamadanları yox, hörmətli akademikin və onun səfir oğlunun şərab biznesinə aid çayləklərmiş. Sən demə, şarab doğuçəlləklər kontrabanda yolu ilə Azərbaycandan İspaniyaya aparılır və orada şüşələrə doldurularaq qeyri-qanuni şəkildə geri qaytarılır. Sonra isə İspan şarab adı ilə Abel Məhərrəmova məxsus şadlıq evlərində, restoranlarda və digər ticarət nöqtələrində satılır. Aldettiğimiz məlumata görə, gətirdiyi şarablardan və cürbəcür İspan içkilərindən qəbul etdikdən sonra hörmətli akademik bəzlərilə haqq-hesab çürtmək fikrinə düşüb. Haqq-hesab o qədər səsküylü və aqressiv olub ki, nəinki restoran və oteldəkilər, hətta ətraf məhəllədə yaşayan sakinlər də narahat olublar. Yalnız İspan polisinin işə qarışdıqdan sonra dava-dalaşdayıb və bardakı hörmətli həmvətənlərimiz dağlaşıblar. Deyilənə görə, Azərbaycanın İspaniyadakı səfəri, hörmətli akademikin oğlu Anar Məhərrəmovla, "Chef-in qudası" Əliyev sənətli iş adamı arasında olan ixtilaflar ucbatından baş verən bəzi hörmətsizliklər onu özündən çıxarıb. Abel müəllimin fikrincə, Əliyevsin ona və oğluna lazımi diqqət göstərməyib. Hətta Abel müəllim o gecə geyizlənərək söyləyib: Bakı Dövlət Universiteti elə belə yer deyil. Minlərlə gəncin, yüzlərlə ziyaalının toplaşdığı bir müəssisədir. Əgər mən istəsəm, onların gücü ilə bir anda ölkənin sabitliyini poza bilərəm. İndicə aldığımız məlumata görə, ölkə başçısı Abel Məhərrəmov Bakı Dövlət Universitetinin rektor vəzifəsindən azad edib.